لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Bir nefer ulemalardan nakledildi. Bir tane Ermeni var deşten her hafta gelir meşhede ziyarete. Gelir iki günde kalır İmam Zan'ın hereminde. Oradan gider kilisaya, oradan kaydır, dubara gider. Reşte her hafta gelir. Deydi bunu getirdi, film berdarlık eləmişik. Söhbət elədi ki, nə cür olubdu sən məşhədə gələysən? Dedi ki, mən məriz oldum, atam məni tamamı kişvərhayı qərbi gəzdirdi. Tamamı kişvərhayı qərbi, hamısın. Axırı Kanada idi, orada cavab vermişlər, atam məni Allahdı. Dedi ki, sənə cərrahlıq eləyən düşdür, gedib İrana, Tehrandadır. Gələk səni aparan Bimaristan-ı Məsihilə və Tehrana. Gəldi, oradan gəldi məni Bimaristan-ı Məsihə. İş mənə əməl deyilə mədilər. Elə orada yıxılmışdım, can verəydim orada. Sonra günüsü bir cavan məndən var idi Bimaristanda. O yaxşıləşmişdi, durub gedəndə məndən xuda hafızlaşəndə. Dedi mənə, mən şiyyəm, böyük nənəm mənə deyir ki, insanın kiriftarçılığı olsa, çağırsa ya Fatimə. Fatıma cavab verər də. Əgər birinin kiriftarçılığı olsa desə, ya Fatıma. Fatıma cavab verədi. Mən də bilməyidim Fatıma kimdir. Belə biləydim Fatıma bir xanımdır, Tehranda olayıq. Çağırasan, deyilə, elə dilimin əzbəri oldu, ya Fatıma. Ya Fatıma, ya Fatıma. Gün batdı, gecə nisvət çatdı. Elə deyidim, ya Fatıma, ya Fatıma. Elə gecənin nisbində çağırıydım ya Fatıma, bir də gördüm Bimaristanda tək yerdə çıxalmışam, otaqda qapı açıldı, iki dənə çadralı xanım varid oldu. Biri gəldi qabağa, mənə dedi ki, mən Məryəməm, Madər İsa. Dedi, mən Məryəməm, Madər İsayəm, İsanın anası. Sən ki İsanı, İsa Aleyhisselamı çox istəyirsən, istədim məhəbbət və bir cavab verəm. Sənə gəlmişik burada şəfa verməyə. Amma mənim əlimdə deyil o. Sənə gələ bir alay xanım baxa. O xanımı ki çağırıysan, ya Fatıma, həmin xanımdır dayanibdir. O gərək sənə baxa deyil. O xanım bir mənə baxdı. Bir baxışığımda məni çördü. Məni çördü, dirildim, həyat tapdım. Həyat tapdım, dirildim. Ondan məndən ayrılanda dedi, qəlbin tutulsa mənim oğlum Rıza Məşəddədir, gedərsən onu görürsün. Ondan sonra hər həftə gəlləm ağa İmam Rızanın ziyarətinə. Deyir, sübh təbiblər töküldü, dedilər ki, Məsih gəlirdi Bimaristana. Çünki Bimaristan Məsih dedilər, Məsih gəlib Bimaristana bu cavana şəfa verirdi. Salıha İsal kimin təzriydi ölək, bu cavanda asar mərəz yoxdur. Vəli onlar bilməydilər ki, mən deydim Fatıma gəlib, onlar başa düşməydilər Fatıma kimdir.